Aşırı bulaşmıştı Dilara'nın saçı özü. Arxayınca gəzirdi o, habersizdi bundan özü. Gəh-gəh çəkib gülüşdülər, yoldaşları onu görəcək. Biri dedi, üzünü aldır, üstünə də təbaşı çək. Biri dedi, nə gözəldir, nə qəşəngdir bu görşəmin. A bax, baxsan, qar qız olsun, qoy bu gündən adın sənin. Biri nə söz dedi, nə üzünə güldü onun. Yaylığını çıxardaraq üz gözünü sildi onun.